Azərbaycanda 10 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Nazirlər kabinetinin yanında operativ qərargahdan verilən məlumata görə, xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan pasiyentlər özlərini normal hiss edirlər. Səhətləri stabil qiymətləndirilir. İnfeksiyalı yoluxmuş həmin şəxslər müxtəlif vaxtlarda Almaniya, Fransa, Türkiyə və İrandan Azərbaycana qayıdıblar. Hazırda Azərbaycanda 33 nəfər aktiv koronavirus xəstəsi xüsusi rejimli müəssisələrdə həkim nəzarəti altında saxlanılır. Onların müalicəsi ilə bağlı müvafiq tədbirlər davam etdirilir. Koronavirus infeksiyasının Qlobal pandemiya elan olunduğunu və virusun geniş yayılma sürətini nəzərə alaraq hər bir şəxsi Ümumdünya Səhiyyə Təşkilatı və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etməyə çağırırıq. Eyni zamanda vətəndaşlardan özünü təcrid tədbirlərinə uyğun davranmaq Yalnız ciddi ehtiyac yarandığıda evdən çıxmaq, digər şəxslərlə minimum kontakda olmaq, insanların sıx toplandığı yerlərə getməmək kimi qaydalara əməl etmək tələb olunur.